Bir kasır kişi deniz kənarında oturub dənizə qarmaq atırdı balıq tutmaq üçün. Məmləkətin şahı da dəniz kənarında gəzirdi və bu insanı görüb ona yaxınlaşdı, ona dedi ki, qarmağına nə düşsə, onun ağırlığında sənə qızıl verəcəm. Kişinin qarmağına bir ortası dəlik sümük düşdü. Padişah bu sümüyə baxıb kişiyə dedi ki, neyniyək özündən küssün. Qarmağına yüngül bir sümük düşdü. Ona görə də onun ağırlığında sənə qızıl verəcəm. Və bu kişini götürüb özü ilə saraya apardı. Sarayda tapşırdı ki, bu kişiyə sümüyünün ağırlığı qədər ona qızıl verin. Bəli, kişinin tutduğu sümüyü gətirib tərəzinin bir gözünə qoydular, o biri gözünə qızıl yığmağa başladılar. Bir dənə, iki dənə, 5 dənə, 10 dənə, 50 dənə qızıl tərəzinin o biri gözünə qoydular. Gördülər ki, bu sümük heç tərpənmək bilmir. Nəhayət tərəzinin o biri gözünü bütün qızılla doldurdular. Tərəzinin gözü daşır, amma bu sümük olan tərəf heç cür yerindən tərpənmir. Və başa düşdülər ki, burada nəsə bir hikmət var. Ona görə bir bilici çağırıb gətirdilər ki, bəs bax buna, gör bu nə əhvalatdır. Bu yüngül bir sümükdür, baxdı ki, 5-6 qızılla bu çəkisi eyni olmalıydı. Amma tərəzinin gözü aşıb daşır qızılla, bu sümük yerindən tərpənmir. Bilici sümüyü əlinə götürüb o tərəfinə baxdıqdan sonra dedi ki, bütün xəzinənin qızılını bu tərəzinin gözünə yığsazsa, bu tərəzinin sümük olan gözü yuxarıya qalxmayacaq. Ona görə ki, bu azgöz bir insanın göz çuxurunun sümüyüdür. Acgöz insanın nə qədər malı, mülkü, varidatı, xəzinəsi olsa da, yenə həyatda onun gözü doymaz. Ona görə də siz bu tərəzinin gözünə nə qədər qızıl yığsaz, bunun xeyri yoxdur. Bunun əlacı bir ovuc torpaqdır. Bir ovuc gətirib torpağı tərəzinin gözünə töksəz, bu sümük yuxarıya qalxacaq. Və bir ovuc torpaq gətirib tökürlər tərəzinin gözünə, sümük olan tərəf, tərəzinin gözü yuxarıya qalxır. Ona görə də acgöz insanın gözü heç vaxt doymaz. Acgöz insanın gözünü yalnız torpaq doyuzdurar. Elə ki, o ölüb torpağın altına düşdü, ondan sonra onun sakit həyatı başlar. Ona görə gəlin Allaha dua edək ki, bizi acgöz insanlardan etməsin. Diqqətinizə görə çox sağ olun.